Ramil bəy, Zəfər paradının bir ili tamam olur və ötən il, yəni düz bir il öncə biz zəfərimizi paradla, böyük bir paradla qeyd elədik və bütün dünyaya nümayiş etdirdik. Gəlin elə ilkin olaraq bu Zəfər paradının əhəmiyyətindən danışaq, daha sonra isə digər mövzular ətrafında da müzakirəmiz olacaq. Ötən ilin bu günləri, bu günü, bu saatlarda mən də efirdə hərbi paradın ümumiyyətlə hərbi parada baxırdım və elə bu studiyadan o paradın təhlili haqqında fikirlərimi söyləyirdim. Hərbi parad, zəfər paradı bizim tariximizdə, bizim yaddaşlarımızda, Azərbaycanın müasir tarixində xüsusi bir yer qoydu. Necə ki 1945-ci ildə Alman faşizmi üzərində əldə olunan qələbə paradı həmin dövrdə dünya tarixində iz qoymuşdursa, regionda iz qoymuşdursa, bu da həmin bir izi yaddaşlara qoydu. Ümumiyyətlə, bu müharibə, vətən müharibəsi təkcə Azərbaycanın qələbəsi deyildi. Bu həm də regionda, bölgədə hərbləşmiş separatizmi dəstəkləyən, dövlət səviyyəsində terrorizmi dəstəkləyən və generalları, ordusu, cinayətin içində olan bir sistemin darmadağın edilməsi idi. Bunu təkcə Azərbaycan öz ərazilərinin işğaldan azad olunması kimin təqdim olunması ilə mən tam da razı deyiləm. Yəni, bu məsələnin bir tərəfidir, digər tərəf də var. Yəni, bu paradda həm də adını sadaladığım, biraz əvvəl qeyd etdiyim belə bir sistemin, belə bir rejimin məğlub vəziyyəti, təslimçilik vəziyyəti təqdim olunurdu. Əlbəttə, hərbi parad bu zəfər paradını iki formada təhlil etmək olar. Mən sadalaya bilərəm həmin paradda qənimət kimin götürülmüş Ermənistan ordusunun silahları, texnikaları, onların belə deyə sıradan çıxarılmış texnikaları nümayiş olunurdu. Əlbəttə ki, bu Ermənistan cəmiyyəti üçün, Ermənistan hərbi sistemi üçün böyük bir faciə idi. Bunları bu şəkildə qeyd etmək olar. Amma artıq ötən bir ildən, bir il ərzində, yəni bir ildən sonra həmin dövrə baxdıqda və ötən bu ili təhlil etdikdə ortaya biraz əvvəl qeyd etdiyim məqamlar çıxır. Yəni, zəfər paradını biz artıq bu cür təqdim etməliyik. Təkcə bu Azərbaycan ordusunun zəfər paradı deyildi. Bu həm də bölgədə yaşayan digər insanların, digər xalqların, digər dövlətlərin də həm də bu cür cinayətkar rejimdən və hərbləşmiş, separatizmi dəstəkləyən bir rejimdən xilas olması günü idi, xilas olmasının zəfəri idi. Ümumiyyətlə, Azərbaycan Silahlı Qüvvələri bu zəfər paradında öz qalib şəklini nümayiş etdirdi. Qalib şəklini nümayiş etdirdi. Müharibənin odundan, alovundan çıxmış əsgərlər qürurla azadlıq meydanında Ali Baş Komandanın önündən keçərək sanki bir hesabat verdilər. Yəni, biz döyüş meydanında əldə etdiyimiz qələbəni bugün bu şəkildə sizə hesabat veririk. Həm də Azərbaycan xalqına olan hesabat idi. Həmin paradın qürurunu, həmin paradın sevincini bugün Azərbaycan xalqı xatırlayır. Bakının mərkəzi meydanlarına, küçələrinə, hansı ki həmin meydandan, azadlıq meydanından həmin texnikalar, hərbiçilər çıxdıqdan sonra ki Neftçilər prospekti ilə addımlayırdılar onlar öz bölmələrinə tərəf, hərbi hissələrinə tərəf. Azərbaycan xalqının, Azərbaycan Bakı vətəndaşlı sakinlərinin, Bakı şəhərinin sakinlərinin və ölkəmizin digər yerlərindən axışıb gələn minlərlə insanın alqış sədaları, sevinç sədalarını biz hər birimiz yaxşı xatırlayırıq və bu əminəm ki, sizin də
televiziyanın linkinə köçübdür bu kadrlar. Bəli, az önce biz artık nümayiş etdirirdik. Siz danışa danışa həmin görüntüləri də ekranlara gətirirdik və rejissorumuzdan xahiş edəcəm yenə də həmin görüntüləri təqdim edək ki, tamaşaçılarımız bugün bəzən biz sözlə onları ifadə edirik. Sevinç, gurur filan, amma həmin dəqiqələrdə o sözlə ifadə olunmayacaq bir vəziyyət idi. Qazilərimizə, döyüşçülərimizə olan hörmət və ehtiramı biz orada nümayişini görürdük. Yəni insanlar necə onlarla görüşmək istəyir, əllərini öpürlər, hərbiçilərimizi şuarlarla yola salırlar, paraddan keçən, çıxan hərbiçilərimizi şuarlarla yola salırlar. Bunların hamısı tarixdir, yeni tarixdir, amma bu Azərbaycan xalqının yenidən formalaşması, yenidən güclənməsi üçün böyük bir məna kəsb edir. Söylədiyiniz kimi orada paradda ən həssas məqamlardan biri də məhz qazilərimizin də iştirak eləməsi idi və onlara göstərilən diqqət idi, sevgi idi insanlar arasında. Və istərdim ki, ordumuzdakı biraz yenidən qurmadan da danışaq. Biz əslində müharibə zamanı öz boşluqlarımızı da gördük və buna dair dəfələrlə keçirilən briefinglərdə də məlumat verildi və bildirildi ki, əslində hansı texnikaların bizə lazım olduğuna da bir daha əmin olduq. Hansı texnikalar artıq indiki dövrdə, müasir dövrdə bir o qədər də yararlı deyil. Bunları da aşkarladıq. Sizin fikrinizcə nələr belə deyim, təkmilləşdirildi, daha yaxşı formaya gətirildi və yaxud da müharibə bizə nəyi başa saldı? Müharibə imtihandır. Ordunun imtihanıdır. Yəni, imtihana hazırlaşan bir şəxs, fərd, tələbə, belə deyək, təlimlər keçir, sınaq testlərinə gedir, sınaq imtihanlarına gedir, özünü, öz biliyini, savadını kitablar vasitəsilə və digər elmi mənbələr vasitəsi ilə inkişaf etdirməyə çalışır. Sonda isə bu əsas imtihana gedir və imtihandan necə keçəcəyi artıq onun bu hazırlaşdığı dövrdə özünü necə göstərməsindən asılır. Ordunun da, bütün orduların da ümumiyyətlə imtihanı müharibədir. Bu müharibəyə qədər Azərbaycan Silahlı Qüvvələri bir çox mərhələlər keçdi. Ümumiyyətlə Silahlı Qüvvələr tam bir çox mərhələlər keçdi. Bu mərhələlərin əsası isə əlbəttə ki, hərbi qulluqçularımızın, hərbiçilərimizin döyüş bacarığının gücləndirilməsi, təkmilləşdirilməsi üçün həm nəzəri, həm praktik biliklərinin artırılması məqsədilə keçirilən təlimlər idi. Qərargah təlimləri, döyüş atışlı təlimlər və s. Və texnikalardan davamlı istifadə imkanlarının təkmilləşdirilməsi idi. Silahlı qüvvələrimizin hərbi qulluqçuları vətən müharibəsində əlbəttə ki, özlərini çox yüksək səviyyədə göstərdilər. Bəzən minimum imkanlarla maksimum nəticələr əldə olundu. Yəni, Azərbaycan ordusunun xüsusi təyinatlı qüvvələrinin mobil qrupları döyüş meydanında sözün əsl mənasında böyük rəşadət göstərirdilər, qəhrəmanlıq göstərirdilər. Hər biri böyük bir qəhrəmanlıq göstərirdilər, hər biri ayrı-ayrılıqda qəhrəmandır onların. Və məhz Ermənistan ordusunun məğlubiyyətinin əsas səbəblərindən biri də Azərbaycan hərbiçisinin hər birinin ayrı-ayrılıqda bir qəhrəman olması idi. Yəni, burada bunu mən etməyim, sən et prinsipindən yox, hər biri bir qəhrəmanlıq nümayiş etdirdi. Bəli, müharibədən sonra, məhz müharibə dövründə də müəyyən məsələlər ortaya çıxdı. Və ortaya çıxan məsələlərin aradan qaldırılması üçün ötən bir il ərzində ciddi işlər aparıldı. Əlbəttə, əvvəlcə Azərbaycan Silahlı Qüvvələrinin ordusunun quru qoşunları formalaşdırılması prosesinə sürətli start verildi. Quru qoşunların komandanı təyin olundu və strukturun yaradılması, formalaşması üçün ciddi addımlar atıldı. Həmçinin xüsusi təyinatlı qüvvələrin tərkibinin yenidən komplektləşdirilməsi, imkanlarının genişləndirilməsi üçün və təchizatının təmin olunması üçün ciddi addımlar atıldı. Və bu proses bu gündə davam edir. Həmçinin yeni hərbi birləşmənin formalaşdırılması üçün qərar verildi, artıq iki hərbisi hazırdır. Komando hərbi birləşməsinin yaradılması işlərinə başlanıldı
Bu təcrübə əlbəttə ki dünyanın bir çox ölkələrində, bəzi qərb ölkələrində var. Komando adlanır, bəzilərində başqa bir məna addadır. Bu hərbi birləşmə döyüşdə xüsusi təyinatlı qüvvələrin yanında, arxasında döyüş əməliyyatlarında iştirak edir və belə deyək, ciddi döyüş hazırlığı olan hərbiçilərdir. Onlar sürətli hücum əməliyyatlarında xüsusi təyinatlı qüvvələrin yerlərini doldurmaqla məşğuldurlar. Yəni, deyək ki, A nöqtəsində əməliyyatı keçirib ərazini azad edən xüsusi təyinatlı qüvvələrin A nöqtəsindən irəliyə, B nöqtəsinə keçidi üçün A nöqtəsində güclənməsi lazımdır. Bu isə xüsusi təyinatlı qüvvələrin təlimatına, təyinatına və tapşırığına uyğun əməliyyat deyil. Bunu artıq komando birləşmələri həyata keçirəcək. Məsələn, Türkiyədə artıq bu proses daha da təkmilləşib. Komando hərbi birləşmələrinin döyüşçüləri xüsusi təyinatlı qüvvələrin bayrağı altında da döyüşlərdə iştirak edirlər. Yəni, ümumilikdə bildirmək istəyirəm ki, bax, ötən dövr ərzində Azərbaycan ordusu öz silah texnika parkının həm komplektləşdirilməsi, həm yenilənməsi üçün lazımi tədbirlər həyata keçirir. Əlbəttə ki, pilotsuz uçuş aparatları sinifini, yəni parkını daha da təkmilləşdirir. Ümid edirəm ki, silahlı puaların satın alınması, gələcəkdə onların Azərbaycanda istehsalı üçün müdafiə sənayesi kompleksi də bir addım atacaq. Və ümumiyyətlə, mən hər zaman bunu söyləyirəm, Azərbaycan ordusu imtihandan əla qiymətlə çıxdı, müharibə imtihanından əla qiymətlə çıxdı. Artıq müdafiə sənayesi kompleksinin də bu proseslərdə belə deyək, önə çıxmasına ehtiyac var. Çünki ordunun tələbatı artıq güclənir və artıq bu baxımdan da müdafiə sənayesi kompleksi bu istiqamətdə lazımı tədbirlərə həyata keçirməlidir. Ramil bəy, artıq ordumuz yeni sistemlə qurulur və belə deyək, Sovet ordu sistemindən artıq NATO ordu sisteminə keçid yaşanır və təlimlər də keçirilir davamlı şəkildə. Qısa da olsa istəyərdim bu barədə də danışasız ki, əslində düzdür, az öncə bəzi məsələləri vurguladınız, amma keçiddə fərqlər nələr olacaq? 1990-cı illərin ortalarında 97-ci ildə daha doğrusu konkret olaraq ümummilli lider Heydər Əliyev tərəfindən Azərbaycan Silahlı Qüvvələrinin ordusunun NATO inteqrasiyası prosesi başladı. 99-da artıq sülh məramlı birləşmələrdə iştirakı və s. Və ordunun formatında da müəyyən dəyişiklər olundu, strukturda dəyişiklər olundu. Yəni artıq korpuslar, briqadalar yaradıldı, hərbi birləşmələrin adları dəyişildi. Sıra hazırlığı dəyişdirildi, geyimlər dəyişdirildi, yəni NATO standartlarına yaxınlaşması üçün və həmçinin də Azərbaycan Silahlı Qüvvələri NATO çapında olan, kalibrində olan, NATO standartlarına uyğun olan silah texnikaların mənimsənilməsi prosesinə başladı, yəni satın alınmasına. Açıq söyləmək lazımdır bunu. Əlbəttə, Türkiyə ordusu Türkiyənin ordusudur. Amma Türkiyə ordusu həm də NATO ordusudur. NATO, yəni Şimali Atlantika blokuna, hərbi blokuna daxil olan bir ordudur və bu istiqamətdə onun üzərinə bir öhdəlik düşür. Azərbaycan ordusunun NATO-ya inteqrasiyası prosesi isə məhz Türkiyə ordusu üzərindən, Türkiyə üzərindən həyata keçirilməyə ilk gündən başlanıldı. Və bu proses bu gündə davam edir. Artıq Azərbaycan ordusunun, yəni belə deyək, orduda nizam-intizam hardan başlayır? Geyimdən və sıra hazırlığı. Azərbaycan ordusu artıq NATO standartları ilə bağlı geyim və sıra məsələsini bitirib. Həmsinin də silah və texnikaların mənimsənilməsi prosesində və bu işlər həyata keçirilir. Bugün Azərbaycan hərbiçiləri NATO ölkələrinin təlimlərində, təlim mərkəzlərində ixtisaslarını artırırlar, təcrübələrini artırırlar. Bu təkcə Türkiyə deyil, digər NATO ölkələrinə də aiddir. Və bu baxımdan Azərbaycan ordusunun tam olaraq NATO standartlarına keçməsinə
çok büyük belə deyək, məsafə qalmayıb, çok uzak bir tarix qalmayıb. Hesab edirəm ki, Azərbaycan Silahlı Qüvvələri ancaq bir məqamda qeyd edeyim. Azərbaycan ordusu NATO standartlarını mənimsəsə də öz formatını yaradıb, öz ordu formatını yaradıb. Çünki NATO'da tamam başqa fərqli tələblər də var, amma öz ordu formatını yaradıb. Və hesab edirəm ki, Azərbaycan ordusu xalq ordusu olaraq da qalacaq. Bu, Azərbaycan xalqının, Azərbaycan xalqı ilə ordunun davamlı birliyini təmin edən bir xəttdir.